Bizim məsələlərimiz 6 yanvardan sonra başladı. 6 yanvarda Mehman Hüseynovun həbs müddətinin artırılması ilə bağlı Apellyasiya Məhkəməsinin qabağında biz miting təşkil etmişdik. Həmin mitingdən sonra bizi bölməyə apardılar və 4 saat saxladıqdan sonra buraxdılar və 2 gün sonra prorektor Sani Hacıyev mənə çağırdı yanına və izahat yazdırdı mənə. Bu izahat yazdırılandan sonra heç nə olmadı. Elə dağılışdıq, elə getdik. Amma bundan sonra hər dəfə mən Facebookda status yazanda və ya hansısa yenə siyasi toplantıda, piketdə ya da aksiyada iştirak eləyəndə ya evə zəng vasitəsi ilə ya da zandekanın birbaşa mənə çağırıb profilaktik söhbət aparması ilə bir növ xəbərdarlıqlar eləyirdilər mənə. Axırıncı dəfə bu dekanın bizim imtihan vaxtlarından müdaxiləsi ilə bağlı bir şikayətimi bildirmişdim dekana. Dekan bu məsələdən sonra mənə qarşı dirəşdi, amma əlavə təhsil mərkəzindən Elçin müəllim var. O Elçin müəllim mənim tərəfimi tutmuşdu və biz haqlı çıxmışdıq. Bu haqlı çıxmaqla bağlı mən sonra Facebookda status yazdım ki, bəs belə biz imtihanların vaxtını özümüz təyin edə bildik, axırda bu qalibiyyəti qazandıq. Bu məsələ onları qıcıqlandırdı. Mən sonra zamdekan Cavanşir Məmmədov çağırdı otağına, dedi ki, sən niyə belə statuslar yazırsan, filan söz yazma, filan şeyi sil. Ondan sonra dekan mənə çağırdı otağına, dedi ki, hay-küy salma, bundan sonra sənin dediyin keçmir. Gedib orada-burada yazırsan ki, belə qələbə qazandıq, belə elədik. Bundan sonra imtihanlar mənim dediyim vaxt keçiriləcək. Sonra orada mənə bir söz demişdi. Demişdi ki, bundan sonra zəng eləyim müəllimə, deyim ki, sənin qiymətlərin daha objektiv yazılsın. Bu sözdən 2 gün sonra mənim bir imtihanda yazdığım balın, yəni o bu uşaqlarla təxminən eyni səviyyədə yazdığım qiymətin təxminən 50% kəsildi. Çox aşağı bir... Aha, tamam elə. Çox aşağı bir qiymət yazıldı. Bu aşağı qiymətlə bağlı mən dekana müraciət elədim, amma dekan ümumiyyətlə mənə qulaq asmadı. Mənə dedi ki, otağında sənin müdafiə haqqın yoxdur, sən danışmayacaqsan, çıx otaqdan, çıx get. Sonra mən inadla danışmağa çalışanda yanımızda zamdekan var idi. Zamdekana dönüb deyirdi ki, bunda boş-boş danışırıq falan filan. Bu məsələ ilə bağlı mən yenə istifadə müəyyən müraciətimi elədim. Bir gün sonra dekan həm evə zəng eləyib dedi ki, mən Rüstəm mənə alçaldı, Rüstəm tələbələrin qarşısında mənim imicimə zərbə vurur, mən onu qovduracam, məhkəməyə verəcəm, haqqında iş başladacam. Və zamdekan gəldi mənim yanıma, dedi ki, bu sənin ikinci töhmətin olacaq. Bu məsələ ilə bağlı mən təcili istifadə müraciət elədim ki, təcili şəkildə bu istifadə saxlayaq, aktual saxlayaq və məsələyə baxsınlar, çünki mən birinci töhmətin mənə bildirilməyib. Birinci töhmətin tətbiq qaydası budur ki, mən izahatı yazmalıyam. İzahatdan sonra mənə töhmətin əmri göstərilməlidir. Mənə 3 gün apellyasiya vaxtı verilməlidir. Apellyasiya komissiyası yaradılmalıdır və s. və ilaxır. Bu hüquqlarımın hamısı uğurlanıb və mənə qətiyyən belə bir şey verilməyib. Və bu tamamilə siyasidir, yəni getdiyim mitinglə bağlıdır. Nə isə bu məsələ də təcili ictimaiyyətə verdim. Bu məsələ müəyyən rezonans yaratdı ictimaiyyətdə. Və bir gün sonra elə rektor atamı çağırdı və ümumiyyətlə mənim işimə baxan hamını dəvət elədi otağına. Mətbuat xidmətinin sədri, zamdekanlar, mənə kömək eləyənlər, mənə kömək eləməyənlər. Və məsələ həll elədilər. Rektor ilk dəfədir bu məsələ ilə bağlı ümumiyyətlə müdaxilə eləyirdi, bir danışırdı və dedi ki, ümumiyyətlə birinci töhmət yoxdur. Nə əmri var, nə başqa bir şey var. O dekanın yalan dediyi yalandır. İkinci töhmət ola bilməz. Rüstəm Ümumiyyət Universitetindən qovulmayacaq. Bizim universitetdə ümumiyyətlə siyasi fəaliyyətə görə heç bir qısnama yoxdur. Heç kimi təzdiq eləmirik, heç kimi təqib eləmirik. Nə istəyir yazsın, fəaliyyəti də istədiyi kimi göstərə bilər. Universitetdən kənar fəaliyyətə görə universitetdə heç bir nizam, namə və ya hər hansı bir qanun pozuntusu sayılmır. Belə yəni, indi rektor sayəsində, rektorun daxil sayəsində, Elçin Babayev sayəsində təzə rektordur. Müəyyən səviyyədə bir qələbə qazanmış olduq, yəni ən azından mən təhsil həyatım davam edəcək, onu qarantı aldıq. Amma bu dəqiqə sadəcə dekan Elxinə Zorlu bağlı məsələ var ki, adam deyir ki, mən 28 ildir dekanam, sən məclisini eləyə bilməzsən, aynə bilim, səni qovduracam, səni məhkəməyə verəcəm, iş açdıracam falan filan. Bu məsələ ilə bağlı müəyyən səviyyədə həm hüquqi, həm də ictimai dəstəklə iş görməyə çalışacaq və rektor da deyib ki, mən Rüstəmə 1-2 günə şəxsən qəbul edəcəm. Orada müəyyən səviyyədə bu dekanla bağlı təqdim edilməsini xahiş edəcəyik. Yəni, xahiş edəcəyik. Belə, yəni məsələ əsasən bundan ibarətdir. Hüquq müdafiəçilərin nə deyir bu barədə? Mən bu məsələ ilə bağlı vəkillə görüşmüşdüm. Suriyədə Sadova ilə görüşmüşdüm. O demişdi ki, əvvəlcə ərizə verir və hazırda mən rektorun qəbuluna gedəsi 2 ərizəm var. İkisi də Elxan Əzizovla bağlı və töhmətlə bağlıdır. O birinci Elxan Əzizovun olduğunu iddia elədiyi töhmətlə bağlıdır, hansı ki, siyasi xarakter daşıyırdı.
Hazırda ikisi də prosesdədir. İndi birində deyirəm ki, Elxan Əzoğlu balı tədbir görülsün, birində deyirəm ki, mənə həmin töhmətin sürəti verilsin. Amma indi madam ki, Elçin Babayev özü dedi ki, ümumiyyətlə, elə bir töhmət yoxdur. Onda belə çıxır ki, o sürət göstərilməyəcək, göstərilməsinə daha ehtiyac yoxdur, madam ki, töhmət yoxdur. Bir də Elxan Əzoğlu bağlı tədbir görülməsi ilə bağlı indi mən Elçin Babayevə müraciət eləmişəm. Əgər bu instansiya, yəni Bakı Dövlət Universitetinin daxilində ən yüksək instansiya sayılır Elçin Babayev. Əgər o olmasa, inzibati prosedur olaraq müəyyən səviyyədə yuxarı, daha yuxarı instansiyalara, universitetin kənar instansiyalara müraciət edə bilərik. Həm, kimsə mənə xahiş eləsə gəlir ki, başımızda deyən bizə kömək ol. Mən təbii ki, əlimdən gələni həmişə eləyəcəm. Amma durub deyim ki, mən tələbə hərəkatının lideriyəm, mən qəhrəmanam, mənə filan yerə seçin, filan yerə təyin edin, onun mənası yoxdur. Biraz çox bayağı səslənir, verəm xalqın gözü tərəsi də, əgər elə bir şey lazım olsa, elə bir şey mənə dəyərli görsələr, özləri təyin edə bilərlər, özləri seçə bilərlər, özləri çağıra bilərlər məni və ya arxamda deyana bilərlər, mən hər hansı bir iş görəndə yanında deyana bilərlər. Amma belə hazırda elan edeyim ki, mən Azərbaycan tələbə hərəkatının lideriyəm, Bakı Dövlət Universitetində mən inqilabçıyam, belə şeylərin yeri yoxdur məncə. Qalib gəlmiş sayırsınız özünüzə? Qalib gəlmiş sayıramı, yəni bu bir cəhətdən hamını artıq Müslüm Sənəbəyli yəqin ki, fakültədən təcrüdə olunacaq, uzaqlaşdırılacaq, ixtac olunacaq deyə fikirləşdiyi bir anda ictimaiyyətin dəstəyi ilə böyük bir qələbə qazandıq. Yəni, bu, məsələ, bu qələbədə 90% ictimaiyyətin payı var əqiqətən. Mən sadəcə ictimaiyyətin qabağını yaxdırdım ki, belə bir məsələ var və onlar dəstək olduq, bir qələbə qazanmış olduq. Amma tam da qələbə qazanmadıq, çünki mən sadəcə əmin olmaq istəyərdim ki, bugün rektorun mənə verdiyi sözlər hansı ki, siyasi fəaliyyətə, siyasi ictimai fəaliyyətə görə heç kimi qısınam olmayacaq. Bizdə universitetdən kənar məsələlərə görə universitet daxilində ümumiyyətlə heç bir təzyiq, təqib olmuş. Əgər nə vaxtsa bütün Azərbaycan universitetlərində bu praktikaya getsə və heç kimə ümumiyyətlə nə zəng, nə də çağırma, profilaktik söhbət adları ilə nəsə təzyiq eləməsələr, hə, onda qələbə qazanmış sayacaq, amma sırf öz şəxsim olaraq nəsə təzyiq görməyəcəm deyə bundan sonra və ya bilmirəm, belə görəcəm, görməyəcəm, amma hər azından mənə söz verib gəlcəm, babayıb, görməyəcəm. Öz adına qələbə deməzdim, yəni qalib gəlməmişim.